şübhələrdən yəqriliyə. Bu professor doktor Fədil Semurai adlı təfsir aliminin özünün necə iman gətirdiyi, şəkdən qayıdıb Allaha imana döndüyünü açıqlayan bir hekayəsidir. O buyurur ki: "Yaradan varlığına şübhə edirdim və bu şübhə mənə əziyyət verirdi. Öv fikirləşdim ki, yer üzündə ona iman edən heç kəs yoxdur." Bəli. Bu dərside düşünürdüm ki heç kim məni yaradanın varlığına inandıra bilməz bu mərhələ mənim üçün çox ağır oldu bu məsələ məni narahat edirdi məsələn sonuna çıxmağa çalışdım hansı yol tutacağam ləzzətlər və qısa ömür yolunda yoxsa başqa yolda həqiqətən də bu məsələ məni gecə gündüz sıxan ağır bir dərdi idi Hətta yata bilmirdim. Evimdən bazara, atamın bazardakı dükanına gedirdim. Və ətrafımda kimin olduğunu da bilmirdim. Dostlarımdan biri məni saxlayıb salamlayana qədər ona cavab vermirdim. Heç onun eşitmirdim. Mən tutub "Ey Firanqəs, sən hardasan? Oyan, diqqətli ol." deməyənə qədər. Sonra qərara gəldim ki, bu məsələni bitirməliyəm. Müddətəmlə hazırlandım. Ya bu yolda, ya o bir yol. Buna görə də məktəbə keçmək üçün kitab oxumağa başladım. Bunu sizə gizlətmirəm ki, nə hənk kitablar oxuyurdum. Amma onlardan bir kəlmə də fayda götürmürdüm. Uzun müddət kitab oxumağa sərf etdim. Əlimə düşən hər şeyi oxuyurdum. Yaradanın varlığına İnanaraq özü dəlvaxtarırdım. Uzun müddət belə davam etdi. Amma uca Allah mənim bu məsələdə səmmiyyətimi görüb mənə kömək etdi. Və məni şübhədən yəqinliyə, Allaha imana doğru aparan dəllil xatırlıram. Mən o günü iman günü adlandırırdım. Hər şey həqiqətən mənim baxışımı dəyişdi. Yəni varlığa yenidən baxmağa başladım. Üzlərə baxıram Mən dünən gördüyüm üzlərdən başqa bir tərzdə görürəm. Ağaclara baxıram. Əvvəl onları gördüyümdən başqa bir şəkildə görürəm. Özümə, ayaq, bundan qabaq baxdığımdan daha başqa bir şəkildə baxıram. Vəziyyət o yerə çatmışdı ki, mən Allahın dəlilini hər şeydə görürdüm. Amma bundan qabaq onu heç bir şeydə görmürdüm. Subhanullah. Məni imana aparan ilk dəlil budur. Əslində Qəribə məxluqlar adlı kitab oxuyurdum. Oxudum və gördüm ki, ağacların bir növü var ki, çoxalma mövsümündə çoxalmaq istəyəndə çaylarda və gölməçələrdə kürüsünü qoyur. Bədənini sıxır və bədənindəki dəliklərdən hava ilə quruyan bir maye çıxır. H örümcək toru kimi. Onu qurudur və ondan kiçik qayıqlar düzəldir. Beləliklə ana ağac qanadlar çaylarda yumurta qoyduqları kiçik qayıqlar düzəldirlər. Sonra ana ölür. O ölür və sonra sürfələr meydana çıxır. Və onlar böyüyür və çoxalırlar. Sürfələr çoxaldıqları zaman ən şey edirlər. Böyüdüklükdən sonra ağacına dolurlar. Sonra çoxalma dövründə bədənlərinə basaraq qayıq düzəldirlər, yumurta qoyur və ölürlər. Bəli. Solunur ki qayık düzəltmək üçün uyğun olan bu materialı qoruyan bu maddəni bədəninə kim qoyub onlara qayık düzəltməyi kimə öyrətdi anasını görmədiyi halda anaların etdiklərini onlara kimə öyrətdi anası öləb onu görsəydi ondan öyrətdiyin deyirdik yaxşı bunu ona kim öyrətdi bu proses olmasaydı Bunların nəsilləri kəsələcəkdi. Əslində bu məni çox tərpətdi. Anasını görmədiyi halda, analarının etdiklərini onlara kim öyrətdi axı? Həmçinin bir dostumun qeyd etdiyi buna bənzər bir hekayə də var. Onun toyuq yumurtası qoyacağı bir yumurta inkubatoru var. Ona 30 toyuq yumurtası qoydu və onun bir yumurtası suquşu yumurtası idi və o yalnız sayı tamamlanması üçün ona qoydu. Onun toyuq yumurtası ilə birlikə qoyub. Məni dedi ki, mən yumurtaların yumurtadan çıxdığı vaxtı bilirəm. Deyir, yumurtalar çıxanda baxmağa gəldim. Deyir ki, cücələr çıxdı, 30 cücə. Sonra bu suquşu onlarla birlikdə çıxdı. Dostum deyir, cücələrin hamısı tarlaya getdi. Və bu quş su çarxına tək getdi. Su çarxına. Tək üzmək və yuyunmaq üçün. O su quşudur. Onun yumurtası toyuqlarla birlikdə yumurtadan çıxdı. O, axı anasını görməyib. Niyə cücələrlə təbliyə getmədi? Kim ona öyrətdi ki, o su quşudur? Sonra öyrəndim ki, arılar altıbucaqlı hüceyrələr düzəldirlər. Müntəzəm Ondan bir yumurta alıb başqa yerə qoysam belə, yumurta ordan çıxır və altıbucaqlı hüceyrələr əmələ gətirir. Sonra özü içinə bal qoyur. Anasını görməsə belə. Həqiqətən bu çox diqqətni çəkdi.